Uşaqlar, ölkədə tək-tük tapılan 3-2 CDI-lardan biri 648 motor. Yəni belə ideal panorama ələ düşən deyil də. Deyin biləsiz. 18-lik disk təkər var. İndi maşını çöldən göstərim biraz. Sonra keçəcəm biraz salon haqqında danışmağa. Maşının yəni vidin özünüz görürsünüz də. Konkret yəni bir sözlə bez kraska, bez detal. İndi keçək salona. Memory paket öz gözünüzdən görün. Sonra koja standart salon. Salonda heç bir problem yoxdur. Deyin biləsiniz, salon ideal vəziyyətdədir. Zavod monitordur. 505 min orijinal probekdir. Mercedes-ə probek fərq eləmir. Orada boş-boş yazmayın. Sonra maşının lükudur, hər bir şey işlək vəziyyətdədir. Qiymət də ki 17 min təklif olunur. Real müştəri gəlsin, qiyməti maşının yanında söhbət eləyək. Dosta, qardaşa qismət olası maşındır bir sözlə. Yəni buyurun, gəlin əlaqə saxlayın.